Salam əziz şagirdlər, hər vaxtınız xeyir. 5-ci sinif riyaziyyat dərsliyindən 139-cu səhifəni açırsınız. Bu səhifədə də faizlə bağlı olan tapşırıqları, çalışmaları işləyəcəyik. Biz sizinlə artıq faizi onluq kəsrə çevirməyi, adi kəsrə çevirməyi, onluq kəsri faizlə ifadə etməyi, adi kəsri faizlə ifadə etməyi öyrənmişik. Sırf bu mövzula bağlı olan tapşırıqları işləyəcəyik. 8-ci tapşırığı ilə başlayaq. Deyir ki, faizləri onluq kəsir və adi kəsir şəklində yazın. Biz bunu artıq bilirik. Nümunə də veriblər bizə. Deyir ki, 36% onluq kəsir şəklində yaz. Bilirik ki, faizi onluq kəsir şəklində yazmaq üçün faiz göstərən ədədi 100-ə bölməliyik. 36-nı, yəni 36% 100-ə bölüblər edib 0-dan 36 onluq kəsri. Daha sonra faizi adi kəsirlə ifadə edirlər. Faizi adi kəsirlə ifadə edərkən məxrəcə 100 yazırıq, surətə isə faizi göstərən ədədi yazırıq. 36, hər ikisi 4-ə ixtisar gedir, edir 25-də 9. Bu qədər sadə. İkinci ilə başlayaq. 45%. Əvvəlcə 45%-i onluq kəsirlə ifadə edək. Faizi onluq kəsirlə çevirmək üçün faiz göstərən ədədi 100-ə bölürük. 45-i 100-ə böldüyümüz zaman 100-də 2 dənə 0 olduğu üçün virgül 2 addım sola keçəcək. 1, 2 olur 0 tam, 45 onluq kəsiri. İndi isə 45%-i adi kəsirlə ifadə edək. Faizi adi kəsirlə ifadə etmək üçün məxrəcə 100 yazırıq, surətə isə faizi göstərən ədədi yazırıq. Yəni 45-i oldu 45. Baxıram ki, hər iki tərəf 5-ə ixtisar gedir. Biz 45-i də 5-ə bölə bilərik, 100-ü də 5-ə bölə bilərik. Bu zaman 100-ü 5-ə bölsək edəcək 20, 45-i 5-ə bölsək edəcək 9. 20-də 9 alınacaq. Bitti. Keçək üçüncüyə. Deməli, bu ikinci idi. İndi isə üçüncüyə keçirik. 60%. Əvvəlcə faizi onluq kəsirlə ifadə edəcək. Faizi onluq kəsirlə ifadə etmək üçün faiz göstərən ədədi 100-ə bölürük. 100-ə böləndə edəcək 0 tam 60. Biz də bilirik ki, kəsirsənin sonundakı 0 bizə lazım deyil. Mənasız da onu yazmaq silirik. Oldu 0 tam 6 onluq kəsri. Davam edək. İndi isə 60%-i adi kəsirlə ifadə edəcəyik. Bilirik ki, faizi adi kəsirlə ifadə etmək üçün məxrəcə 100 yazırıq. Surətə isə faizi göstərən ədədi, yəni 60-ı yazacaq. 60. Hər iki tərəfi 20-yə bölə bilərik. Baxın, 20-yə bölə bilərəm, 20-yə bölə bilərəm. Bu zaman alınacaq 60-ı 20-yə bölsəm 3 edəcək, 100-ü 20-yə bölsəm 5 edəcək. 5-də 3 alınacaq. Yəni, ixtisar apardıq 20-yə keçirik. 4-cüyə 15%. Faizi əvvəlcə onluq kəsirlə ifadə edəcək. Faizi onluq kəsirlə ifadə etmək üçün faizi göstərən ədədi 100-ə bölürük. Bunu artıq əzbər bilirik. 15-i 100-ə bölsək, virgül 2 addım sola keçəcək. 1, 2 olacaq 0 tam 15. Bitti. İndi isə faizi adi kəsirlə ifadə edəcəyik. Faizi adi kəsirlə ifadə etmək üçün məxrəcə 100 yazırıq. Surətə isə faizi göstərən ədədi yazırıq. 15. 15-dir və hər iki tərəf 5-ə ixtisar gedir. Bu zaman alınacaq nə? 15-i 5-ə bölsəm 3 edəcək, 100-ü 5-ə bölsəm edəcək 20. 20-də 3 alındı. Keçək 5-ciyə 10%. 10%-i əvvəlcə onluq kəsirlə ifadə edək. Faizi onluq kəsirlə ifadə etmək üçün faizi göstərən ədədi 100-ə bölürük. Deməli, 100-ə böldükdə edəcək 0 tam 10. Bilirik ki, kəsir hissənin sonundakı 0 bizə lazım deyil. Sildik, cavab oldu 0 tam 1. İndi isə 10%-i adi kəsirlə ifadə edirik. Adi kəsirlə ifadə etmək üçün faizi, deməli, məxrəcə 100 yazırıq, surətə isə faizi göstərən ədədi, yəni onu yazırıq. Hər iki tərəf 10-a ixtisar gedir. Bu zaman 10-u 10-a bölsək 1 qalacaq, 100-ü 10-a bölsək 10 qalacaq. Yəni 10-da 1 edəcək. Keçirik 6-cıya. 56%. 56%. 56%-i əvvəlcə onluq kəsirlə ifadə edəcəyik. Faizi onluq kəsirlə ifadə etmək üçün faiz göstərən ədədi 100-ə bölürük. 100-ə bölsək edəcək 0 tam 56. İndi isə 56%-i adi kəsir formasında yazaq. Faizi adi kəsirə çevirərkən məxrəcə 100 yazırıq, surətə isə faizi göstərən ədədi yazırıq, yəni 56-nı. Hər iki tərəf nəyəsə ixtisar gedirmi düşünürük. Deməli, hər iki tərəf 14-də ixtisar gedə bilər. 14-də yox, daha doğrusu 4-də ixtisar gedə bilər. Bununla yanaşı
Bəli, 4-ə ixtisar gedə bilər. Elə 4-ə ixtisar gedəcək. Başqa yerdə də alınmır. 56-nı 4-ə bölsək 14 edəcək. 100-ü 4-ə bölsək 25 edəcək. 25-də 14 aldıq. Ən sonuncusu isə 80%-dir. Yazaq buradan 7, 80%. 80%-i əvvəlcə onluq kəsir şəklində göstərəcək, faizi onluq kəsirə çeviririksə, deməli faizi göstərən ədədi 100-ə bölürük. 80-i 100-ə böldüyümüz zaman 0,80 edəcək və bilirik ki, kəsir hissənin sonundakı 0 bizə lazım deyil deyib silirik, cavab oldu 0,8. İndi isə 80%-i adi kəsir şəklində ifadə edəcəyik. Faizi adi kəsirə çevirəndə məxrəcə 100 yazırıq, surətə isə faizi göstərən ədəd, yəni 80-i yazırıq. Hər iki tərəfi, deməli, hər iki tərəfi 20-yə ixtisar apara bilərik, 20-yə bölə bilərik. Bu zaman 100-ü 20-yə bölsək eləyəcək, deməli, 5, 80-i 20-yə bölsək edəcək 4, yəni 5-də 4 alınacaq. Birinci, daha doğrusu 8-ci tapşırıq bitdi. Keçək növbəti tapşırığa, əvvəlcə lövhəni biraz silək. Biraz yox, tamamilə silək ümumiyyətcə. Daha sonra isə keçək 9-cu tapşırığa. Düz dedim də, yəqin ki, 9-cu tapşırığa keçirik. Qələmimizi də qara edək. 9-da nə deyir? Deyir ki, aşağıdakı kəsirləri, məxrəcləri, yüzün vuruqları olan və olmayan, deməli, olan və olmayan iki qrupa ayırın. Məxrəcində yüzün vuruqları olan kəsirləri bildiyiniz qayda ilə, olmayanları isə surəti məxrəcə bölməklə onluq kəsirə və faizə çevirin. Biz bu haqda danışmışıq. İndi bir daha danışacaq. 9-cu tapşırığı yazırıq. Deməli, nə edəcəyik? Aşağıdakı kəsirləri, məxrəcləri yüzün vuruqları olan və olmayan iki qrupa ayıracaq. Haradan biləcəm ki, yüzün vuruqları da içində məxrəcə baxacaq ki, yəni 100 həmin məxrəcə bölünürmü? Baxın, 100. Yüzün vuruqlarından söhbət gedir də. Deməli, məxrəc 100-ə bölünməlidir. Daha doğrusu 100 məxrəcə bölünməlidir. Üzr istəyirəm. Baxaq, 100 3-ə bölünürmü? Bölünmür. Deməli, bu yüzün vuruqları olmayan qrupda olacaq. Altından xətt çəkdim. Sonra 100-ü 7-yə bölmək olurmu? Olmur. 100-ü 9-a bölmək olmur. 100-ü 5-ə bölmək olur. 20 düşür. 100-ü 4-ə bölmək olur. 25 düşür. 100-ü 10-a bölmək olur. 10 düşür. 100-ü 25-ə bölmək olur. 4 düşür. 100-ü 8-ə bölmək olmur. Bu da oldu. Yüzün vuruqları olmayan, deməli, qrup. Deməli, yüzün vuruqları olmayan qrupa daxildir. Məxrəcləri yüzün vuruqları olmayan qrupa daxildir. 3-də 1, 7-də 1, 9-da 4 və 8-də 1. Birinci qrup. Birinci qrupa bunlar daxildir. İkinci qrupa isə məxrəcləri yüzün vuruqları olan kəsirlər daxildir. Əvvəlcə, məxrəcləri yüzün vuruqları olmayanları onluq kəsir və faizlə ifadə edəcəyik. Birinci 3-də 1-dən başlayaq. Deməli, baxıram ki, ümumiyyətcə biz adi kəsiri faizlə ifadə edəndə, daha doğrusu adi kəsiri faizlə ifadə edəndə nə edirdik? Məxrəci 100-ə bərabərləşdirirdik, düzdür? 3-ü 100-ə bərabərləşdirə bilmirəm axı, mümkün olmur. Çünki 100 3-ə bölünmür. 3-ü 100-ə bərabərləşdirə bilmədiyim üçün birbaşa surəti məxrəcə böləcəkdik. Və onluq kəsirə çevirəcəkdik. Yəni, 3-də 1 kəsirini onluq kəsirə çevirəcəkdik. Bu qaydadan istifadə edəcəkdik. Yəqin ki, yadımıza düşür. 1-i 3-ə böləcəyik. Görək, neçə edir? Deməli, 1-i 3-ə bölsək, baxın, 1-i 3-ə bölsək 0,3, 3, 3, bu cür davam eləyəcək. Bu cür davam eləyəcək də və biz belə cavab aldığımız zaman nə edirdik? 100-də 1-lərə qədər yuvarlaqlaşdırırdıq və təxmini cavabı götürürdük. Deməli, 100-də 1-lər hanı buradadır, düzdür? Baxın, daha doğrusu buradadır. 10-da 1, 100-də 1, düzdür? 100-də 1-lərə qədər yuvarlaqlaşdırırıqsa, 100-də 1-lərdən sonraki, yəni sağdakı, İlk rəqəm 3 olduğu üçün 1/100-lər mərtəbəsində duran rəqəm artmayacaq, olduğu kimi qalacaq. Solundakılar olduğu kimi yazılacaq, sağındakılar isə 0-la əvəz olacaq. Yəni olacaq 0,33 onluq kəsir. Daha sonra isə biz 0,33 onluq kəsirini adi, daha doğrusu faizlə ifadə edəcəyik. Çünki bizə deyir ki, faizlə ifadə edin. Deməli, nə etdik? 1-i 3-ə, yəni surəti məxrəcə böldük. Bu zaman 0-dan, baxın, davam etdi. 3, 3, 3 bu cür alındı. Və biz bunu 1/100-lərə qədər yuvarlaqlaşdırdıq. 0,33 onluq kəsirini aldıq. 0,33 onluq kəsirini faizlə ifadə edəcək. Onluq kəsiri faizlə ifadə edəndə onluq kəsiri 100-ə vururuq. 0,33-ü 100-ə vurduqda 100-də 2 dənə 0 olduğu üçün virgül 2 addım sağa keçəcək. 1, 2 olacaq. 33 faiz. Bitti. Bunu etdik. Keçək növbəti kəsirə, yəni 7-də 2 kəsirinə. 7-də 2 kəsirinə
Deməli, adi kəsirdə normalda məxrəci 100-ə bərabərləşdirib etməliyik, amma 100-ə bölünmür. 100 yəni ki 7-yə bölünmür. 100 7-yə bölünmədiyi üçün 2-ni birbaşa 7-yə böləcək və onluq kəsir şəklində yazacağıq. Gəlin başlayaq. Deməli, 2-ni 7-yə böləndə nə edir? Gəlin bölək. 2-də 7 yoxdur. 0, 0, 7-yə vurdum. 0, 2-dən 0 çıxdım. 2. Tam istənilən işim bitdi. Keçirəm kəsir hissəyə. Burada 0 var. Virgüldən sonraki 0-ı aşağı, yəni virgüldən sonraki rəqəmi aşağı endirdimsə tez bura virgül atıram. 20-ni 7-yə bölsəm 2 düşür. 2 dəfə 7, 14 edir. Tez-tez danışıram. Bölmədir. Bunu siz də bilirsiniz. Sadəcə sizə göstərmək üçün edirəm. 20-dən 14 çıxsam 6 edir. Bilirik ki, qalığın sonuna 0 yaza bilərik. 60. 60-ı 7-yə bölsək 8 düşür. 7 dəfə 8, 56 edir. 60-dan 56 çıxsaq 4 edir. Qalığın sonuna 0 yaza bilərəm. 40, 40-ı 7-yə bölsəm 5 edəcək. 5 dəfə 7, 35 edir. Çıxsam 5 qalacaq. Yenə 0 yaza bilərəm 50. 50-ni 7-yə bölsək, deməli 7 dəfə 7, 49 edir. Çıxsam 1 edir. Bu cür davam eləyəcək. Baxın, bu cür davam eləyəcək. Qalığın sonuna yenə 0 yazacağım. Başlayacaq davam eləməyə. Yəni, bu cür gedəcək də. Deməli, biz bunu nə yazacaq? 0 tam, deməli, 10.000-də 2000 yazaq da burada 0 tam 10.000-də 2857 düzdür. İndi biz bunu təqribi götürəcəyik də. Çünki davam edir axı. Tam bölünməyəcək. Daxilə qədər bölünməyəcək. Davam eləyəcək belə. Ona görə təqribi götürəcəyik. İndi nöqtə nöqtə qoyuram və təqribi hesablayacaq. Təqribi onluq kəsir şəklində götürəcək. %1-lərə qədər yuvarlaqlaşdırmaqla. %1-lər mərtəbəsi hanı tapaq? Onda 1, %1. %1-lərdən sonraki ilk rəqəm, yəni sağdakı ilk rəqəm 5 olduğu üçün 8 birdən artacaq, olacaq 9. Solundakılar olduğu kimi yazılacaq. Bunları artıq əzbər bilirsiniz. Sağındakılar sıfırla əvəz olunacaq və bilirik ki, o sıfırları yazmağa ehtiyac yoxdur, düzdür? İndi cavabımız oldu 0 tam %29 onluq kəsri. 0 tam %29-u da faizlə ifadə etmək üçün nə edəcəyik? Onluq kəsri faizlə ifadə edəndə 100-ə vururuq. Eləyəcək 29 faiz. Biz bunu təqrib hesabladıq, düzdürmü? Davam edək. 9-da 4 kəsrinə keçək. Deməli, 9-da 4-ü birinci onluq kəsirlə ifadə edəcək. Çünki biz bunun məxrəcini 100-ə bərabərləşdirə bilmirik də. Çünki 100 9-a bölünmür axı, yəni tam bölünmür ona görə. Yaxşı, gəlin edək. 4-ü 9-a böləcək. 4-ü 9-a bölsək, deməli, belə bir cavab alınacaq. Bölüb yaza bilərsiniz. 0-dan 4, 4, 4 davam eləyəcək belə. Biz bunu təqribi götürəcəyik. %1-lərə qədər, %1-lərə qədər yuvarlaqlaşdıracaq. Onda 1, %1. Deməli, yuvarlaqlaşdırdıqda %1-lərə qədər. %1-lər mərtəbəsindəki rəqəmin sağındakı ilk rəqəm 4 olduğu üçün 4 artmayacaq, olduğu kimi qalacaq. Sağındakılar 0-la əvəz olunacaq, solundakılar olduğu kimi yazılacaq. Və bilir ki, kəsirsənin sonundakı o 0 bizə lazım deyil də. Yazılmır, heç onu yazmağa ehtiyac yoxdur. Bunları əzbər bilirsiniz artıq. Öyrənmişik əvvəlki dərslərdə. Olacaq bu cür onluq kəsir. Təqribidir bu. İndi isə bu onluq kəsiri faizlə ifadə edək. Onluq kəsiri faizlə ifadə edəndə 100-ə vururuq. Eləyəcəyinə 44 faiz. Bu da bitdi. Ən sonuncu isə olacaq 8-də 1. Biz nə edirik? 100, məxrəci 100-ün vuruqları olmayan kəsirləri faizlə və onluq kəsirlə ifadə edirik. Məxrəci 100-ün vuruqları olmayan kəsirləri onluq kəsir və faizlə ifadə edirik. Daha sonra isə məxrəci 100-ün vuruqları olanları ifadə edəcəyik. Deməli, 8-də 1 bərabərdir. 1-i 8-ə böləcəyik. Deməli, eləyəcək deməli, 0 tam 1000-də 125 və biz bu onluq kəsiri, yəni 0 tam 1000-də 125-i faizə çevirsək, nəyəcək? 100-ə vuracaq. Artıq bilirik, onluq kəsiri faizə çevirəndə 100-ə vururlar. 100-ə vursaq, cavab eləyəcək nə? %2 dənə 0 olduğu üçün virgül 2 addım sağa keçəcək. 1, 2 olacaq nə? 12 tam 10-da 5 faiz. Bu da bitdi. Keçək indi bunun ikinci qrupu var. Yəni, məxrəci 100-ün vuruqları olan kəsirlərin onluq kəsirlə və faizlə ifadəsinə. Bunu yazdıq, bitirdik. Başa düşdük ki, nə cür etmək lazımdır. Əvvəlki dərsdə də öyrənmişdik zaten. İndi isə digərinlə, yəni ikinci qrupla davam edirik. Birinci qrupu bitirdik. İkinci qrup. 5-də 2. Deməli, baxın, 5-də 2-nin məxrəcini 100-ə bərabərləşdirmək olur. Çünki 100 5-ə bölünür də, yəni 5 100-ün vuruğudur. İndi bunu məxrəcini 100-ə bərabərləşdirmək üçün 5-i 20-yə vuracağam. 5-i 20-yə vururamsa, deməli, 2-ni də 20-yə vurmalıyam. Çünki məxrəci nəyə vuruqsa, sürətli ona vururuq. Bu da bərabərdir nəyə? %40-a.
İndi %40-ı onluq kəsr şəklində yazsaq nə olacaq? Deməli, yox, onluq kəsr şəklində yazmağa ehtiyac yoxdur əslində. Amma bizə deyir onluq kəsrlə ifadə et. Yaxşı, onluq kəsrlə ifadə edək. %40 nə deməkdir? Deməli 0.40 deməkdir, düzdürmü? Çünki 40-ı 100-ə böləndə 0.40 eləyir və biz bilirik ki, onluq kəsrin, baxın bu kəsr hissəsinin sonundakı 0 bizə lazım deyil deyib silirik. Eləyir 0.4. İndi 0.4 onluq kəsrini də faizlə ifadə edək. Onluq kəsri faizlə ifadə etmək üçün 100-ə vuracağıq. Eləyəcək nə? 40%. Əslində, burada onluq kəsir şəklində yazmasaq da biz nə cür edə bilərdik? Baxın, biz nə etdik? 5-də 2 adi kəsirini faizlə ifadə etmək istəyiriksə nə edəcək? Məxrəci 100-ə bərabərləşdirəcək. Məxrəci 100-ə bərabərləşdirdik, etdi %40, düzdür. %40 nə deməkdir? Elə 40%-in özü deməkdir də. Sadəcə burada onluq kəsirlə ifadə et yazdığı üçün mən birbaşa 40-ı 100-ə bölüb 0.4 yazdım. Daha sonra onluq kəsiri faizə çevirdim. Yaxşı, bu cür də eləməyə olar. %40-ı birbaşa 40% kimi yazmaq olar. Yaxşı. %40 40% deməkdir. Davam edək. 4-də 3-ə baxırıq. 4-də 3 deməli adi kəsrinin məxrəcini 100-ə bərabərləşdirə bilirik. 4-ü vursaq 25-ə edəcək 100, 3-ü də vursaq 25-ə edəcək 75. Yazaq %75. %75 nə deməkdir? %75, baxın elə 75%-in özü deməkdir, düzdür. Çünki biz bilirik ki, adi kəsri faizlə ifadə edəndə məxrəci 100-ə bərabərləşdiririk və surətdə duran ədəd də faizi göstərir. Bunu öyrənmişik. %75, 75%-in özü deməkdir. İndi sizə bu cürdə yazıram. Baxın, %75... Nə deməkdir? Onluq kəsrə çevirək bunu. Olacaq 0.75. Onluq kəsri də... Faizlə ifadə etsək bu zaman nə olacaq? Onluq kəsri 100-ə vuracağıq. Onluq kəsri faizlə ifadə edəndə onluq kəsri 100-ə vururlar. Eləyir nə? 75%. Gördünüz, bu cür də yaza bilərsiniz. Davam edək. Növbəti 10-da 9-dur. İndi isə 10-da 9 kəsrinin deməli, məxrəcini 100-ə bərabərləşdirməliyik ki, faizlə ifadə edə bilək. Gəlin edək. Onu nəyə vuracaq? Onu ona vuracaq. Onu ona vururuqsa 9-u da ona vurmalıyıq. Eləyəcək %90. %90 alındı. Baxın, adi kəsri, məxrəci 100 olan adi kəsirlə ifadə etdik. %90 alındı. Bu zaman surətdə duran ədəd faizi göstərir. Deməli, 90% deməkdir bu. İndi gəlin %90-ı onluq kəsirə çevirək birbaşa. Eləyəcək nə? 90-ı 100-ə bölürük. Eləyir 0.90 və bu onluq kəsiri... Faizə çevirmək üçün nə edəcək? Onluq kəsri faizə çevirəndə 100-ə vururuq. 100-ə vuracaq. 100-ə vursaq, deməli, virgül 2 addım sağa keçəcək. 1, 2 olacaq 90%. Bitti. Keçək növbətiyə 25-də 3-ə. 25-də 3. 25-də 3 kəsrini məxrəci 100 olan adi kəsir şəklində ifadə etsək, 25-i 4-ə vuracaq, eləyəcək 100, 3-ü də 4-ə vuracaq, edəcək 12. %12 alındı. Məxrəci 100-dür, surəti 12-dir. Surətdə duran ədəd nəyə göstərir? Faizi göstərir. %12, 12% deməkdir. İndi gəlin %12-ni onluq kəsir şəklində yazıb, sonra faizə çevirək. %12-ni onluq kəsir şəklində yazsaq, 12-ni 100-ə böləcək, edəcək 0.12 və bunu faizlə ifadə etsək, yəni onluq kəsri faizlə ifadə etsək, 100-ə vuracağıq. Eləyəcək nə? 12%. Bu da belə bitdi. Keçək növbəti tapşırığın izahına, yəni səhifəni yeniləmək yaxşı, 139-cu səhifədəyik. Yenilədik və baxırıq növbəti tapşırığın izahına. Yəni... 10-cu tapşırıq. 10 nə deyir? Deyir ki, 1. Verilən kəsirlərin hər birinin 50%-dən çox və ya az olduğunu necə müəyyən edirsiniz? Biz 50%-dən az və yaxud 50%-dən çox olduğunu müəyyən etmək istəyiriksə, əvvəlcə bunları nə edəməliyik? Faizə çevirməliyik ki, bilək ki, 50%-dən çoxdur, yoxsa azdır. Deməli, 1-in A-sına baxırıq. A-da nə deyir? 5-də 4, düzdür. 5-də 4 adi kəsrini faizlə ifadə etmək üçün məxrəci 100-ə bərabərləşdirməliyik. Məxrəci 100-ə bərabərləşdirmək üçün 5-i 20-yə vuracaq. Eləyəcək 100. 5-i 20-yə vurmuşamsa, məxrəci 20-yə vurmuşamsa, surəti də 20-yə vuracam. 4-ü də 20-yə vursam, edəcək 80. Baxın, adi kəsri məxrəci 100 olan adi kəsrinə bərabərləşdirdik. Və daha sonra nə edirik?
Bu zaman məxrəci 100 olan adi kəsir alındı. Baxın, 100-də 80 oldu. Surətdə duran ədəd faizi göstərəcək. Olacaq 80%. Tapdıq bunu. Və yaxud başqa nə cür edə bilərik? Heç nə, 5-də 4-ü onluq kəsirə çevirərik, sonra faizə çevirərik. Məsələn, 5-də 4-ü onluq kəsirə çevirmək üçün nə edərik? 4-ü 5-ə bölərik. 4-ü 5-ə bölsək belə yazaq. Şifahi deyirəm. 4-ü 5-ə bölsək eləyəcək 0,8. 0,8 onluq kəsrində faizə çevirsək, onluq kəsri faizə çevirəndə 100-ə vururuq. Vuracağıq 100-ə eləyəcək nə? 80%. Gördünüzmü? 80% oldu. İndi 80% 50%-dən nədir? Yazıram. 80% 50%-dən böyükdür. Yəni çoxdur. Müəyyən elədik. Baxın, üsullarımızda yazdıq. Keçək B bəndinə. 10'da 3. 10'da 3 adi kəsrini əvvəlcə faizə çevirməliyik. Daha sonra bilməliyik ki, bu 50'dən çoxdur ya az. Adi kəsri faizlə ifadə edə bilirik mi? Baxaq. Məxrəc 10'dur. 100'ə bərabərləşdirə bilərəm. Bəli, onu ona vursam edir 100. Məxrəci ona vurduğum üçün sürəti də ona vuracağım. Yəni 3'ü də ona vuracağım. Edəcək 30. 100'da 30 nə deməkdir? 30% deməkdir. Və yaxud 3'ü birbaşa ona bölərik. Onluq kəsri şəklində yazarıq. 3'ü ona bölsək edəcək 0,3. Onluq kəsri faizlə ifadə edərik. Onluq kəsri faizlə ifadə etmək üçün 100-ə vurarıq. Eləyər 30%. Hardan bilirəm 30%-dir? Baxın, 100-də 2 dənə 0 var. 2 dənə 0 olduğu üçün vergül 2 addım sağa keçməlidir. Vururuq axı. Buranda sağa keçir. 1 addım keçdi. 2-ci addımı keçə bilmir. Burada dən 0 yazırım. Olur 30%. Bunu da bildik. İndi gəlin müqayisə edək. 30% 50%-dən nədir? Azdır. Yəni kiçikdir. Bitti. Keçək C bəndinə. 7-də 7. 7-də 7 nə deməkdir? 1 deməkdir. 1 də 100% deməkdir. Yəni tamdır, bütövdür. 100%-dir. Aha. 100% 50%-dən nədir? 50%-dən təbii ki çoxdur. Bitdi. Keçirik D bəndinə. 25-də 9 yazılmışdı. 25-də 9 adi kəsrini məxrəci 100 olan adi kəsrə bərabərləşdirə bilərikmi? Bəli. Çünki 25-i 4-ə vuranda edir 100. 25-i 4-ə vurdumsa 9-u 4-ə vuracağam, edəcək 36. Bu da nə deməkdir? 36% deməkdir. Deməli 36% deməkdir. Biz neçənci tapşırıq dayıb deyək? 10-cu tapşırığın B-sindayıq. Birincisindəyik daha doğrusu. Deməli, nə edirik? 36% aldıq. İndi biz bununla yanaşı 9-u birbaşa 25-ə də bölüb yaza da bilərik. Yəni ki, onluq kəsirə çevirib sonra faiz şəklində ifadə edə bilərik. Fərqi yoxdur. Deməli, biz nə etdik? Adi kəsiri məxrəci 100 olan adi kəsirlə əvəz etdik. Məxrəci 100 olan adi kəsirə çevirdik. Bu zaman 136 alındı. 136 nə deməkdir? 36% deməkdir. 36% 50%-dən nədir? 36% 50%-dən kiçikdir. Yəni, balacadır. Bu da bitdi. Keçək. İndi İkinciyə, hansı fərqlidir yazılıb? Bircə dəqiqə silim lövhəni, davam edək. Baxaq görək, hansı fərqlidir? 10-cu tapşırığın ikincisinə baxırıq. Deyir ki, hansı fərqlidir? A bəndi. A bəndində yazılıb 10-da 1. Hansı fərqlidir? Baxın, fikir verin. Cavablarda onluq kəsir şəklində də var, faiz şəklində də var, yenə onluq kəsir şəklində var. Deməli, hamısını həm onluq kəsirindən, həm faizindən göstərsək daha məsləhətli olar. Düzdürmü? Yaxşı. Onda bir kəsrini onluq kəsir şəklində ifadə etsək nə olacaq? 0,1 olacaq. Çünki 1 ona böldük. Dedir 0,1. Və bu onluq kəsri faizə çevirsək, onluq kəsri faizə çevirəndə 100-ə vururuq. Vuracaq 100-ə. Eləyəcək nə? 0,1 100-ə vursam, vergül 2 addım sağa keçəcək. 1 keçdi, 2-ci addım gedə bilmir. Bura bilən 0 yazırıq. Olacaq 10%. Bitdi. Deməli, A bəndi 10% deməkdir. İndi baxırıq 0,1-ə, yəni B bəndinə. İndi 0,1 yazılmayıb. 0,1-i, baxın, 0,1 faizə çevirək. 0,1-i faizə çevirəndə, onluq kəsri faizə çevirəndə 100-ə vururuq. 100-ə vuracaq, eləyəcək 10%. Deməli, 10-da 1, 0,1 deməkdir. 0,1-də 10% deməkdir. 0,1 B variantındakı 0,1-də 10% deməkdir. Eynidir də. Keçirik C bəndinə. Nə yazılıb? 10%. Elə 10%, 10% deməkdir. Fikir verdiniz mi? A bəndi də, B bəndi də, C bəndi də eynidir. Fərqli deyil.
Keçək D bəndində yazılıb ki 0.11. 0.11 onluq kəsrini adi daha doğrusu faizə çevirmək üçün nə edəcəyik? 0.11 onluq kəsrini faizə çevirmək üçün 100-ə vuracağıq. Çünki biz bilirik ki onluq kəsri faizə çevirəndə 100-ə vururlar. 100-ə vuranda vergül 2 addım sağa keçəcək, olacaq 11%. 10%, 10%, 10%, bu da oldu 11%. Hamısını faizə çevirdik və baxırıq ki, görək hansı fərqlidir? D variantı fərqlidir. 11%. Digərləri 10%-dir. Bitdi. Keçək 11-ciyə. Davam edək. 11-ciyə baxaq. Nə deyir bizə? Deyir ki, cədvəldə bir sinifin şagirdləri arasında aparılmış hansı dondurmanı çox xoşlayırsınız sorğusunun nəticəsi verilmişdir. Hansı fikir doğrudur? Bir də oxuyuram. Deyir ki, cədvəldə bir sinifin şagirdləri arasında aparılmış hansı dondurmanı daha çox xoşlayırsınız sorğusunun nəticəsi verilmişdir. Hansı fikir doğrudur? Gəlin baxaq. Bir cədvəl var və bu cədvəldə keçirdikləri sorğunun nəticələri verilib ki, yəni dondurmanı hansı dondurmanı daha çox sevirlər, faizlə də nəticələri verilib. İndi onların A, B və C bəndinə uyğun fikirləri yazılıb, yəni bu cədvələ uyğun. Biz o fikirlərdən hansının doğru və yaxud səhv olduğunu tapmalıyıq. Baxırıq A bəndinə. Deyir ki, şagirdlərin yarıdan çoxu kakaolu və ya çiyələkli dondurmanı xoşlayır. Kakaolu və ya çiyələkli dondurmanı. Baxın, ümumiyyətcə bütöv nədir? 100%-dir, düzdür. Yarı nədir? 100-ü 2-yə böləcəyik, yəni 100%-i 2-yə böləcəyik, eləyəcək nə? 50%. Bizə deyir ki, baxın, bu A-da deyir ki, şagirdlərin yarıdan çoxu kakaolu və ya çiyələkli dondurmanı xoşlayır. Deməli, demək istəyir ki, kakaolu və ya yox, ikisi bir yerdə olmalıdır və çiyələkli dondurmanı kakaolu və deməli çiyələkli dondurmanı xoşlayanların faiz göstəricisi 50%-dən, yəni yarıdan, yəni 100-ün yarısından çoxdur. Bunu demək istəyir. Bu fikir deyir ki, 50-dən çoxdur. Faiz göstəricisi 50-dən çoxdur. Baxaq görək düzmü deyir, səhvmi deyir. Kakaolular hanı 25%-dir və çiyələklilər hanı 18%-dir. 25%-lə 18%-i toplasaq neçə edəcək? Gəlin diqqətlə baxaq və tapaq. Deməli, 25% ilə 18%-i toplasaq edəcək 43%. Biz də baxanda görürük ki, 43% 100-ün yarısından, yəni 100%-in yarısına 50%-dən nədir? Kiçikdir. 43% 50%-dən kiçikdir. Deməli, bu fikir doğru deyil. Niyə doğru deyil? Çünki baxanda da görürəm ki, kakaolu və çiyələkli dondurmanı xoşlayanların faiz göstəricisi bir yerdə 43% elədi və bu 43% yarıdan çox deyil. Şərtdə deyir ki, çoxdur. Çox deyil axı, əksinə azdır, kiçikdir. Deməli, A bəndi doğru deyil. Səbəbini izah elədik, həllini göstərdik. Keçək B bəndinə. B-də deyir ki, vanilli və ya çiyələkli dondurma xoşlayanlar 66% hissə təşkil edir. Deməli, vanilli və çiyələkli dondurma xoşlayanlar 66% hissə təşkil edir. Nə deməkdir? Təbii ki, biz birinci baxmalıyıq vanilli və çiyələkli dondurma xoşlayanların faiz göstəricisinə. Vanilli xoşlayanlar 48%-dir. Çiyələkli xoşlayanlar 18%-dir. Aydındır. Bizə deyir ki, bunlar ümumilikdə 66% hissə təşkil edir. Ayrı-ayrılıqda da tapa bilərik, yəni adi kəsirlə ifadə edib, sonra tapdığımız adi kəsirləri toplayıb da cavabları müqayisə edə bilərik və yaxud bir yerdə də edə bilərik. Vanilli xoşlayanlar 48%-dir. Çiyələkli xoşlayanlar 18%-dir. Ümumilikdə nə qədərdir ikisi bir yerdə? Toplayarıq, 48-in üstünə 18 gələrik, edir 66%. İndi bu 66%-i biz nəyəyərik? Və yaxud da ki, belə edək, hətta belə göstərim. Bizə nə deyir? Deyir ki, baxın, vanilli xoşlayanlarla çiyələkli xoşlayanlar ümumilikdə 66% hissəni təşkil edir. 66%-nı birbaşa, yəni 66%-nı özür istəyirəm, 66%-nı birbaşa faizlə göstərərik. 66% adi kəsrini faizlə göstərəndə nə edəcək? 66% nə deməkdir? Elə 66% deməkdir də. Düz də öyrənmişik də bu. Deməli, həqiqətən də bu fikir doğrudur. Vanilli, çiyələkli dondurma xoşlayanlar 66% hissə təşkil edirlər. Bəli, doğru fikirdir. Həllində göstərdik, səbəbini izah etdik. Doğru fikirdir. Fikirdir.
belə yazacaqsınız. Doğru fikirdir. Doğru deyil, doğru fikirdir. Keçirik C bəndinə, yəni sonuncuya. Nə deyir bizə? Deyir ki, moruqlu dondurmanı xoşlayanlar rəyi soruşulanların 0,9 hissəsini təşkil edir. Moruqlu dondurmanı xoşlayanlar neçə faizdir? 9 faizdir. 9 faiz neçə hissəni təşkil edir? Bunu taparıq. Deməli, faiz neçə hissədir? Bunu tapmaq üçün 100-ə bölərik. 100-ə bölsək nə edəcək? 0,9 edəcək. Düzdür? 0,9 hissə təşkil edir. 0,9 hissə təşkil etmir. Deməli, bu fikir doğru deyil. Doğru deyil. Bitdi. Səhifəni yeniləyirəm. 12-ci tapşırığa baxırıq. Tapşırıq 12. Nə deyir? Aşağıdakı şərtlərə uyğun nümunələr yazın. Yazaq A bəndi. Çox kiçik faizlə ifadə edilsin. Deməli, elə məsələn adi kəsirlər yazarıq ki, və yaxud olmaq kəsirlər yazarıq ki, çox kiçik faizlə ifadə edilsin. Məsələn, nə ola bilər? Məsələn, yazıram 2-də 1. 2-də 1 adi kəsirinə gəlin faizə çevirək. Düzdür, faizlə ifadə edək. Faizlə ifadə etmək üçün məxrəcini 100-ə bərabərləşdirməliyik. Məxrəci 100-ə bərabərləşdirmək olurmu? Bəli, olur. Çünki 2 100-ün vuruğudur və 100-ü 2-yə böldükdə 50-dir. Deməli, məxrəci 100-ə bərabərləşdirmək olur. 2-ni 100-ə bərabərləşdirmək üçün 2-ni 50-yə vuraram. Edər 100. Məxrəci 50-yə vurdumsa, deməli, surəti də 50-yə vurmalıyam. 1-i 50-yə vurduqda edir 50. %50, 50 faiz deməkdir. İndi, biz nə etdik? Bir dənə baxaq. Düzmə elədik, səhv məyə. 2-də 1, %50, 50 faiz. Bizə deyir ki, çox kiçik faizlə ifadə edilsin. Bu düz deyil. Baxın, bu yazdığım düz deyil. Niyə? Çünki biz 2-də 1 yazdıq və bu nə oldu? 50 faiz oldu. 50 faiz çox kiçik deyil axı. Düzdür, 100 faizin yarısıdır. Deməli, bu düz deyil. Baxın, belə yazmaq olmaz. Bəs başqa nə cür yaza bilərik? Bunu fikirləşək. Çox kiçik faizlə ifadə edilsin deyir də başqa nə cür yaza bilərik? Məsələn, onluq kəsir şəklində belə bir nümunə yazarıq. 0,1. Aha, 0,1 onluq kəsirini faizlə ifadə edək. 0,1 onluq kəsirini faizlə ifadə etmək üçün, yəni ümumiyyətcə onluq kəsir faizlə ifadə etmək üçün onluq kəsiri 100-ə vururuq. Düzdür, 100-ə vurduq. Görün, neçə eləyir? 100-ə vurmadı. 100-də 2 dənə 0 olduğu üçün vergül 0-ların sağa gedər, sağa keçəcək. Vergül buradadır. 2 addım sağa keçəcək. 1, 2 oldu nə? 1 faiz. Gördünüzmü? Baxın, çox kiçik faizlə ifadə edildi. Bayaq 50 faiz yazmışdıq. Düzgün deyil, amma indi 1 faiz oldu. Başqa bir nümunədə yazaq. Məsələn, 0,2 olsun. 0,2 onluq kəsrini faizlə ifadə edək. 0,2 onluq kəsrini faizlə ifadə etmək üçün 100-ə vuracağıq. 100-ə vursaq, vergül sıfırların sayı qədər sağa keçəcək. Vergül buradadır, 2 addım sağa keçəcək. 1, 2 oldu nə? 0,2 faiz. Görsünüz, hələ 0,2 faiz. Heç 1 faiz də olmayıb. Mümkün qədər çox kiçik faizlə ifadə etdik. Başqa nümunələr də siz yaza bilərsiniz özünüzdən. Keçək B bəndinə. 50 faizdən bir qədər çox hissəni əhatə etsin. 50 faizdən çox nə deməkdir? 40 faiz olsun. Xeyir. Yəni, yazacağımız hissə nədirsə, 50 faizdən çox olmalıdır. Yəni, 51, 52, 53, 60, 70, 80, 90, 95, 85 bu olmalıdır. Başa düşdük mü? 50 faizdən çox olmalıdır. Məsələn, 50 faizdən çox olsun 60 faiz. Yaxşı? İndi fikirləşirik. 60 faiz olsun. 60 faizi adi kəsirlə ifadə edək. 60 faizi adi kəsirlə ifadə etsək, bu zaman məxrəcə, hətta belə oxşarəsi qoyum, aha, bu zaman məxrəcə 100 yazacaq, surətə isə faizi göstərin ədədi yazacaq, yəni 60 yazacaq. Oldu 60, düzdür mü? 60-dır, hər iki tərəfi 20-yə ixtisar apara bilərəm. Yəni, 20-yə bölə bilərəm. Bu zaman nə olacaq? 100-ü 20-yə bölsəm edəcək 5, 60-ı 20-yə bölsəm edəcək 3. Yəni, 5-də 3 faizlə ifadə ediləndə 60 faiz olur və bu da 50 faizdən nədir? Çoxdur. Çox hissəni deyil, həqiqətən də 50 faizdən
çoxdur. 60%, 50%-dən çoxdur axı. Yəni bu cür yaza bilərsiniz. Başqa nə cür yazmaq olar? Başqa nümunələrdə göstərmək olar. Məsələn, biz faiz yazdıq, daha sonra onu adi kəsirə çevirdik, düzdür mü? İndi adi kəsirdə yazıb onu faizə çevirə bilərik. Nə cür? Məsələn, 4-də 3 kəsirini. 4-də 3 kəsir deyirəm ki, 50%-dən çox hissəni əhatə edəcək. Baxın, fikirləşirəm. Bunun məxrəcini 100-ə bərabərləşdirə bilərəm? Bəli. Məxrəci 100-ə bərabərləşdirmək üçün 25-ə vuracağım. 4-ü 25-ə vursam edəcək 100. Məxrəci 25-ə vururamsa, surət də 25-ə vurmalıyam. 3-ü 25-ə vursam edəcək 75. Bu da nə deməkdir? 75% deməkdir. Gördünüz mü? 75% 50%-dən çox hissəni əhatə etdi. Yəni, böyükdür. 50%-dən böyükdür 75%. Ona görə də 4-də 3 çox hissəni əhatə etdi. Başqa nümunələrdə siz yaza bilərsiniz. Keçirik C bəndinə. 4-də 3-dən bir qədər az hissəni ifadə etsin. 4-də 3-dən bir qədər az hissəni ifadə etmək nə deməkdir? Yəni ki, əvvəlcə biz bilməliyik ki, 4-də 3 neçə faizdir? Bunu bilsək, işimiz çox rahat olacaq. Gəlin 4-də 3-ü əvvəlcə faizə çevirək. Baxın, çevirmişik burada da. Gəlin çevirək. Deməli, məxrəci 100-ə bərabərləşdiririk. 4-ü vurduq 25-ə elədi 100. 3-ü vurduq 25-ə etdi 75. Bu da nə deməkdir? 75% deməkdir. İndi, deməli, 4-də 3-dən bir qədər az hissəni əhatə etməsi üçün, ifadə etməsi üçün daha doğrusu, 75%-dən kiçik olmalıdır faiz göstəricisi. Yəni, 60% ola bilər, 40% ola bilər, 50% ola bilər. Yəni, 75%-dən kiçik olmalıdır, düzdür? Məsələn, 50%. 50% olsa, biz bu faizi adi kəsirlə ifadə etsək, nə olacaq? Məxrəcə 100 yazacaq, surətə də 50-nin özünü yazacaq. Yəni, faizi göstərin, ədədə yazacaq. 50% də 50-nin özünə ixtisar gedir. Bu zaman nə yaranır? 50-ni 50-yə bölürəm. 1, 100-ü 50-yə bölürəm, edir 2. 2-də 1 yarandı. Gördünüz, 4-də 3-dən bir qədər az hissəni əhatə etsin, 2-də 1. Başqa nümunədə yaza bilərik, məsələn, 45%. Bildik ki, 4-də 3 75% deməkdir. 4-də 3-dən bir qədər az hissəni əhatə ifadə etməsi üçün 50%, 45%, 30%, yəni 75%-dən kiçik olmalıdır bir sözlə. 45%-i indi adi kəsirlə ifadə edək. Olacaq nə? Məxrəcə 100 yazacağıq. Surətə isə deməli faizi göstərən nədir? Yəni 45-i yazacağıq. Bu da nə deməkdir? Hər iki tərəfi 5-ə ixtisar aparsaq, alınacaq nə? Deməli, 45-i 5-ə bölsək, edəcək 9, yazdıq bura 9, 100-ü də 5-ə bölsək, edəcək 20, 20-də 9 alındı. Başqa nümunələr də siz əlavə edə bilərsiniz. Keçək indi D bəndinə. Görək D bəndi bizə nə deyir? D bəndində deyir ki, 0-tam %15 ilə 0-tam %25 arasında olsun. 0-tam %15 ilə 0-tam %25 arasında olsun. Yəni, 0-tam %15-dən böyük, 0-tam %25-dən kiçik. Məsələn, 0-tam %17 olsun. Bu onluq kəsri. Faizlə ifadə etsək nə edəcək? Onluq kəsri faizlə ifadə edəndə 100-ə vururuq. Vuracaq 100-ə eləyəcək nə? 17%. Və yaxud 0 tam, məsələn, 21% olsun. Bu onluq kəsri faizlə ifadə etsək 100-ə vuracaq. Bu zamanda nə olacaq? 21% olacaq. Bitti. Başqa nümunələrdə yaza bilərsiniz. Nə olmalı? 0 tam %15-dən böyük, 0 tam %25-dən kiçik olmalıdır. Bunlar da nəzərə alın. Keçək 13-cü suala. Sual bizə deyir ki, hissələri eyni yazılışlarla ifadə etməklə artan sırayla yazın. Hansı yazılışa üstünlük verirsiniz? Deməli, hissələri eyni yazılışlarla ifadə etməliyik. Daha sonra isə artan sırayla yazmalıyıq. Artan sıra nə deməkdir? Yəni, balacadan böyüyə doğru yazmalıyıq. Kiçikdən böyüyə doğru yazmalıyıq. Hansı yazılışa üstünlük verirsiniz? Deməli, ya biz bunların hamısını faizə çevirməliyik, yazmalıyıq. Ya hamısını adi kəsirə çevirib yazmalıyıq. Ya da hamısını onluq kəsirə çevirib yazmalıyıq. Baxırıq 13-ün birincisinə. Yəni, elə bildim, A bəndi də bir yazılıb. Birincisinə baxırıq. Deməli, 13-ün birincisinə diqqətlə baxaq. Nə yazılıb burada? 0-tam %18, 12%, 5-dək. Gəlin bunları onluq kəsirlə ifadə edək. Birinci onluq kəsirlə ifadə edirik. Yəni, hamısını eyni
göstərdikdən sonra artan sıraya düzməli ki, bir onluq kəsir, biri faiz qalsın, elə düzüm olmaz. Hamısı eyni olmalıdır. Yəni, ya faiz olmalı, ya onluq kəsir olmalı, ya da adi kəsir olmalıdır. 0,18 elə 0,18-də onluq kəsirdir. Keçirik 12%-ə. 12%-i onluq kəsirə çevirmək üçün nə edəcəyik? 100-ə böləcəyik. 100-ə bölsək edəcək nə? 0,12. Bu bitdi. Keçək 5-də 2 kəsirini. 5-də 2 adi kəsirini onluq kəsirə çevirmək üçün təbii ki çox asandır. Birbaşa surəti məxrəcə bölüb yaza bilərsiniz və yaxud biz öyrənmişdik də məxrəci 10-a, 100-ə, 1000-ə və s. bərabərləşdirib də onluq kəsirə çevirmək olur. Gəlin ona bərabərləşdirək. 5-i 2-yə vursam 10 edir, 2-ni də 2-yə vursam edir 4. Bu da nə deməkdir? 0,14 deməkdir. Deməli, hər birini onluq kəsirə çevirdik. Hətta 0,18 özü onluq kəsirdir. Yazaq 0,18. 12% nədir? 0,12-dir. 5-də 2 isə 0,14. İndi biz bunları artan sırayla düzməliyik. Artan sırayla düzmək nə deməkdir? Yəni balacadan böyüyə doğru düzməliyik. Gəlin bunların içində ən balacası hansını tapaq. Tam hissələr eynidir. Keçirik onda birlər mərtəbəsinə. Onda birlər mərtəbəsində 1, 1 və 4 yazılır. Baxırıq ki 4 bunların içində ən böyüdür. Yəni onda birlər mərtəbəsi bir daha bu birləndə. 4 bunlarda ən böyüdür. Keçirik yüzdə birlər mərtəbəsinə. 8 yazılıb, 2 yazılıb. Balaca olan hansıdır? Təbii ki, 2-dir. Deməli, birinci nə olacaq? 0,12. Daha sonra nə olacaq? Artıq biz bildik ki, 4 ən böyüdür. Deməli, 0,12-dən sonra 0,18 olmalıdır. Və ən sonda isə ən böyük, yəni 0,14 olmalıdır. Bitti. Keçək ikinciyə. Deməli, bu dəfədə gəlin faizə çevirək və yazaq. Deməli, 0,35-i, yəni onluq kəsri faizlə ifadə etsək, nə edəcək? Onluq kəsri faizlə ifadə edəndə 100-ə vururuq. Eləyəcək 35%. 60% olduğu kimi qalır. 23-ü isə faizlə ifadə edək. Adi kəsri faizlə ifadə etmək üçün mümkün olduğu halda məxrəci 100-ə bərabərləşdiririk. Məxrəci 100-ə bərabərləşdirmək olurmu? Bəli. 20-ni 5-ə vursaq edir 100. 20-ni 5-ə vururamsa, deməli 3-ü də 5-ə vurmalıyam, edəcək 15. Bu da nə deməkdir? 15% deməkdir. İndi isə yazaq. 0,35 35% oldu. Birini köçürür olduğu kimi daha sonra artan sırayla düzürük. 60% olduğu kimi qalır. Və 23 isə oldu 15%. Çox asan. İndi artan sırayla, yəni azdan çoxa doğru, kiçikdən böyüyə doğru düzəcək. Ən kiçik 15%. Daha sonra, baxan kimi artıq görürük, 35%. Daha sonra isə faiz işarəsini qoy, 60% olacaq. Bu da bitdi. Keçirik növbəti, yəni üçüncüyə. Lövhəni silin biraz. 3 və 4 qaldı bu səhifədən. Deməli, baxırıq 13-cü tapşırığın 3-cüsünə. 3-də nə deyir? Yenə eynidir. Bu dəfə də istəyirik faizlə ifadə edərək, istəyirik onluq kəsirlə, istəyirik adi kəsirlə. Adi kəsirlə ifadə etsək, biraz deməli, məxrəcləri müxtəlif olacaq. Məxrəclərini bərabərləşdirməliyik, daha sonra müqayisə etməliyik. Uzun olur, işimizi rahat edirik. Ya onluq kəsirlə, ya da faizlə ifadə edirik. Deməli, 10-da 7-ni faizlə ifadə etsək. Faizlə ifadə etmək üçün nə etməliyik? Məxrəci 100-ə bərabərləşdirməliyik, əgər mümkündürsə. Onu ona vuranda 100 edir, 7-ni də ona vursaq 70 edir. Bu da nə deməkdir? 70% deməkdir. Bunu yazdıq. Keçək növbəti 45% olduğu kimi qalır. 0,82-ni isə onluq kəsri faizlə ifadə edək. 0,82-ni faizlə ifadə ediriksə 100-ə vuracağıq. Eləyəcək 82%. İndi isə köçürək. Deməli, 10-da 7 oldu 70%. 45% olduğu kimi qalır və digəri nədir? 0,82-də oldu 82%. İndi isə bunları artan sırayla yazdıq. Artan sırayla yazanı nə edirik? Balacadan böyüyə doğru yazırıq. Birinci olacaq 45%, ən balaca saxodur. Sonra 70%, sonra isə olacaq 82%. Bu da bitdi. Keçirik dördüncüyə. 38% 0,47% onluq kəsirdir, 5-də 1 adi kəsirdir. Gəlin, bunları da faizə çevirək. Deməli, 38% olduğu kimi qalacaq. 0,47% onluq kəsirini faizlə ifadə etmək üçün nə edəcək? 100-ə vuracağıq. Eləyəcəyinə 47%.
5də 1 adi kəsrini də faizlə ifadə etmək üçün məxrəci mümkündürsə 100-ə bərabərləşdirəcək. Bəli, mümkündür. Çünki 5-i 20-yə vuranda edir 100. 5-i 20-yə vurdumsa, 1-i də 20-yə vuram edir 20. Bu da nə deməkdir? 0 tam %2, daha doğrusu özür istəyirəm, onluq kəsə çevirəcəkdim. Hə, bu da nə deməkdir? Bu da 20% deməkdir. Biz bilirik ki, adi kəsir, məxrəci 100 olan adi kəsir şəklində yazdığımız zaman surət faizi göstərir. 20% deməkdir, aydındır. İndi gəlin yazaq, 38%, 0 tam %47 oldu 47% və 5-də 1 adi kəsri isə oldu 20%. Biz bunları nə edəcəyik? Artan sırayla düzəcəyik. Artan sırayla düzmək üçün ən balacadan başlayırıq. 20% ən balacasıdır. Sonra olacaq 38% və daha sonra olacaq 47%, yəni bunların içində ən böyüyü. Bununla da səhifə 139-dakı tapşırıqların izahı da bitdi. Növbəti səhifələrin izahında görüşərik. Hələlik.